Hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilər. Hazırda təqdim edəcəyim xəbər növbəti həkim səhlənkarlığı ilə bağlıdır. Hansı ki, günlər öncə Rauf Xəlilovla bağlı paylaşdığımız xəbərə izləyicilərimizdən gələn reaksiya bizi yenidən bu xəbərə qayıtmağımıza məcbur etdi. Hansı ki, HD Klinika Hospitalının həkimi Rauf Xəlilovla bağlı narazılıqlar səngimək bilmir. Bir-birinin ardınca səsləndirilən şikayətlər, pasiyentlərin iddia etdikləri ciddi fəsadlar və cavabsız qalan suallar məsələni yenidən gündəmin mərkəzinə gətirib. Şikayətçilərin bildirdiyinə görə Rauf Xəlilovun həyata keçirdiyi bəzi tibbi əməliyyatlardan sonra pasiyentlərin bədənində çürümə halları, dərin yaralar və dəliklər yaranıb. Müraciət edən şəxslər qeyd edirlər ki, bu iddiaları təsdiqləyən fotomateriallar, yazışmalar və digər sübutlar mövcuddur və hazırda redaksiyanın ixtiyarındadır. Lakin şikayətçilərin şəxsi təhlükəsizliyi və xahişi nəzərə alınaraq hazırki mərhələdə sözü gedən foto və yazışmalar ictimaiyyətə təqdim edilmir. Bununla yanaşı iddia olunur ki, Rauf Xəlilov tərəfindən onlara müxtəlif şirinləndirici vədlər verilməklə məsələni ictimailəşdirməmək təklif olunub. Bildirilir ki, müəyyən şikayətçilərə problemin sonradan həll ediləcəyi, əlavə tibbi müdaxilələrin aparılacağı və ya başqa formada razı salınacaqları vəd edilərək susturulmağa cəhd göstərilib. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini öyrənmək məqsədi ilə Rauf Xəlilovun köməkçisi ilə, eləcə də adı çəkilən klinika ilə əlaqə saxlanılıb. Lakin redaksiyamızın müraciətlərinə baxmayaraq, indiyədək hər hansı rəsmi açıqlama və ya geri dönüş edilməyib. Qeyd edək ki, səsləndirilən bütün məqamlar şikayətçilərin iddialarıdır. Məsələ ilə bağlı aidiyyatı qurumlar tərəfindən araşdırılma aparıb-aparılmadığına dair hələlik açıq mənbələrdə rəsmi məlumat yoxdur və qeyd edək ki, xəstəxanada fəaliyyət göstərən məsul şəxs nə əməliyyat öncəsi, nə də əməliyyat sonrası pasiyentə ödənişin rəqsini verməyib. Redaksiyamız qarşı tərəfin mövqeyini dərc etməyə hər zaman hazırdır.